Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə Dövlət İmtahan Mərkəzinin test topusu birinci hissəsindən 11-ci siniflərin buraxılış imtahanının modelinə uyğun növbəti mətn tapışının izahını verəcəm. Mətnin adı kim yaradırsa, o da yaddaşlarda qalır. Mətnimizi oxumağa başlayaq. Böyük Türk şairi Nazim Hikmət cəmiyyətdəki haqsızlıqlara qarşı barışmaz olmuşdu. O üsyan edən xalqın, sadə, yoxsul insanların haqlarının müdafiəsi uğrunda mübarizə aparır. Əsərlərində kapitalist istismarına, insan azadlığını məhdudlaşdıran səbəblərə qarşı etirazını bildirirdi. Daha sonra... Nazimi üsyankarlıq simvolu hesab edənlər onu hətta saçları bərbər darağına üsyan etmiş adam adlandırırdılar. Düşüncələrinə, əsərlərində olan etiraz motivlərinə görə Nazim Hikmət dəfələrlə həbs edilmişdi. Müasirlərindən birinin yazdığına görə Nazim Hikmət Bursa həbsxanasında olarkən Ədliyyə Nazirliyindən bir müfəttiş həbsxanaya təftişə gəlir. Nazim də burada imiş. Çağır görək, necə adamdır, deyir. Həbsxana müdürü təlimat verir, Nazim müdürün otağına gətirirlər. Qapıdan girən Nazimi həbsxana müdürünün kreslosunda oturmuş vəziyyətdə qarşılayan müfəttiş onu təpədən dırnağa hiləgər bir nəzərlə süzərək, demək, Nazim Hikmət sənsən, deyə soruşur. Nazim isə suala ayaq üstə cavab verir. Ona oturmaq üçün yer göstərilmir. Müfəttiş əlavə bir neçə sual da verir. Nazim ayaq üstə bu suallara da cavab verir. Müfəttiş Nazimə eyni loğva ifadə ilə gedə bilərsiniz, deyir. Nazim qapıdan çıxarkən dayanır və müfəttişə dönərək, Ömər Xəyyam adını eşitmisinizmi, deyə soruşur. Müfəttiş cavab verir. Xəyyamı kim tanımır ki? Nazim davam edir. Xəyyamın zamanında İran hökumdarı kim idi? Onu da bilirsinizmi? Müfəttiş çaşıb qalır. Şairin nə demə çalışdığını anlaya bilmir. Nazim eyni ciddiyyətlə danışmağa davam edir. Görürsünüz, bir sənətkarı xatırladınız, amma hökumdarı xatırlamadınız. Özünü itirən müfəttişin gözlərinə baxan Nazim qürurla, illər sonra məni dünya xatırlayacaq. Amma dövrün ədliyyə nazirini və sizi kimsə xatırlamayacaq, deyir və müfəttişin cavabını gözləmədən otağı tərk edir. Daha sonra müfəttiş oturduğu kürsüdən durub Nazimin arxasında səslənir. Onu geri qaytırmağa çalışır, amma Nazim çağırışa cavab vermədən yoluna davam edir. Nazim dostlarının davamlı fəaliyyətinin nəticəsində azad olmuş, ömrünün bir çox illərini həbsdə keçirmişdir. Həyata, insana olan sevgisi ilə sevgisizliyə, köləliyə qarşı üsyan edən və öz gücünü duyan şair yazırdı. Başım köpük-köpük bulud, içim çölüm dəniz. Mən bir ceviz ağacıyam, Gülhanə parkında. Yarpaqlarım gözlərimdir, heyrətlə baxaram. 100 min gözlə seyr edərəm səni, İstanbulu. 100 minlər kimi çarpar yarpaqlarım. Deməli, mətn yekunlaşdı. Növbəti səhifəyə baxaq. Aha, mətni oxuyub bitirdi artıq. Mətnin əsasən üslubu, yəni birinci hissədə üslub, əsas hissədə, giriş hissədə publisistik üslubdur təbii ki. Sonda isə nəzimlə ifadə olunmuş şeir parçası, ümumiyyətlə şeir parçası da təbii ki, burada nəzimdən söhbət gedir və bu da bədi üslubun xarakteri xüsusiyyətidir. Həmçinin orada parçada obrazlıq, məcazlıq, poetin funksiyada rast gəlinir. Təbii ki, bunu digər sualların içərisində əgər olarsa qeyd eləyəcəm. Belə, yəni mətində həm publistik üsluba, həm də bədi üslubun xüsusiyyətlərinə rast gəlinir. 21-ci suala baxırıq. Mətində qarşı-qarşıya qoyulmur. Əbədilik, ötərilik. Bunu artıq biz diqqətlədik. Əbədiliklə ötərilik qarşı-qarşıya qoyulur. Bunu haradan bilirik? Nazım Hikmətin müfəttişə verdiyi cavabla. Çünki Nazım Hikmət artıq burada Ömər Xəyyamı misal çəkərək, ona artıq Ədliyyə Nazirinin və yaxud digər həbsxana müdürünün müfəttişin illər sonra xatırlanmayacağını, amma hər hansı bir şairin, yəni yazıb yaradan insanın illər sonra da yada salınacağı, xatırlanacağını
ona bildirir, ona çatdırır. Bu da təbii ki, əbədlik, ötəlik faktlardır ki, onlar qarşı-qarşıya qoyulur. Daha sonra, şair, məmur. Təbii ki, burada artıq elə diyaloq müfəttişlə, yəni Ədliyyə Nazirliyinə gələn məmurla şair, Nazim Hikmət arasında olan diyaloq var idi, qarşı-qarşıya qoyulub. Daha sonra, C qalsın, itaət və kobudluq qalsın, D-yə baxaq. Loğalıq və qürur. Bu da artıq qarşı-qarşıya qoyulur müfəttişin necə loğu olduğu, hətta Nazim Hikmətə oturmağa belə, yəni əyləşmək üçün təklif belə eləmir. Oturduğu yerdən Nazim Hikmətlə danışır. Şair isə ayaq üstə qalır. Bu da loğalığın əlamətidir. Şair də təbii ki, öz qürurunu sındırmır. Ona verdiyi cavablarda artıq şairin qüruru bəlli olur. Üzə çıxır, belə deyim. Ona görə D variantı da təbii ki, uyğundur. Ümumiyyətlə, bunların qarşısına plus qoyum. Yəni, qarşı-qarşıya qoyulur. Şair, məmur qoyulur. Daha sonra loğalıq və qürur. Təbii ki, bu da var. Sonra azadlıq, əsarət. Təbii ki, bunu da yenə götürürük. Çünki bilirik ki, elə Nazım Hikmət niyə görə o əsərlərində daha çox üsyankarlıq eləyirdi? Niyə görə kənardan baxanda Nazım Hikməti üsyankarlıq simvoluna çevirmişdi? Bir dənə amalı məqsədi var idi ki, insanlar azad yaşasın. Kapitalist istismarına məruz qalmasın. Bu da təbii ki, azadlıqla əsarət arasında qarşılığı vardı, qarşı-qarşıya qoyulub. Bu da əsərdə var. Yəni, Nazım Hikmət də ona görə buna qarşı çıxır. İtaət və kobudluğa aid burada nümunə yoxdur, yəni qarşı-qarşıya qoyulmayıb. Ona görə C variantını götürəcəyik. İtaət və kobudluq qarşı-qarşıya qoyulmayıb. C variantı oldu bizim düzgün variantımız. 22-ci sualın şərtinə baxırıq. Bir neçə günlük yoxlamadan sonra həbsxana müdürünün otağında oturarkən müdürə nümunəsi hansı işarə qoyulmuş hissəyə artırlarsa, mətnin tərkib hissələri arasında əlaqə bərpa olunur. Aha, deməli cümləni yata saxlayırıq. Bizdə orada deməli ki, bir neçə cümlənin qarşısına bu işarələrdən istifadə olunmuşdu və baxaq görək ki, hansı işarənin qarşısına, hansı işarənin yerinə bir neçə günlük yoxlamadan sonra həbsxana müdürün otağında oturarkən müdürə nümunəsi, yəni bu nümunə uyğun gələcək. Baxaq. Deməli, görək aşağıda yoxdur fiqurlardan. Birinci hissədə yoxdur, onda yuxarı baxırıq. Aha, birincidə düzbucaqlı vardı. İndi gəlin, baxaq görək, bura uyğun gəlir, yoxsa yox. Müasirlərindən birinin yazdığına görə Nazım Hikmət Bursa həbsxanasında olarkən Ədliyyə Nazirliyindən bir müfəttiş həbsxanaya təftişə gəlir. Deməli, Nazım Hikmət Bursa həbsxanasında da artıq və Ədliyyə Nazirliyindən müfəttiş həbsxanaya təftişə gəlir. Və bir neçə günlük təftişdən sonra cümləmiz, səhv eləmirəmsə, cümləyə baxaq, daha dəqiq olsun. Nazım Hikməti axtarır. Aha, bir neçə günlük yoxlamadan sonra həbsxana müdürün otağında olarkən, deməli, baxırıq. Bura uyğun gəlir, bəli. Bir neçə günlük yoxlamadan sonra həbsxana müdürün otağında oturarkən müdürə deyir, Nazim də buradaymış, çağır görək necə adamdır. Aha, elə düzgün, düzbucaqlı, yəni burada, düzbucaqlının yerində həmin cümləni işlətsək, təbii ki, uyğun olacaq, mətnin mənası düzgün gələcək. Bir dəfə təkrar edirəm, Ədliyyə Nazirliyinə gələn müfəttiş həbsxanada təftiş edir və bir neçə gün yoxlamadan sonra həbsxana müdürünün otağında oturarkən müdürə deyir, Nazim də buradaymış, çağır görək necə adamdır. Bəli, tamamilə düzgün gəlir. Ona görə düzbucaqlı işarəsinin fiqurunun yerinə yazılacaq cümlə. Yəni, E variantı düzgün variantdır. Sonra 23-cü sualın şərtinə baxırıq. Hansı statla mətnində tünd qara hərflərlə fərqləndirilmiş hissədəki fikri qüvvətləndirmək olar?
Baxa görə tünd qara hərflərlə fərqləndirilmiş hissə hansıdır və onu hansı cümlə ilə biz qüvvətləndirə bilərik? Baxırıq. İllər sonra mən dünya xatırlayacaq, amma dövrün ədliyyə nazirini və sizi kimsə xatırlamayacaq. Aha, deməli bu cümlədə bizə nəyi demək istəyir? Mən bunu əvvəlki izahatda qeyd elədim. Yəni, bir şairi və yaxud yazıb yaradan, yazısı olsun, şair olsun, fərq eləmir. Yazıb yaradan hər hansı bir insanı illər sonra dünya xatırlayacaq, insanlar xatırlayacaq. Amma dövrün hər hansı bir məmurunu, ədliyyə nazirini və yaxud həbsxana müdürünü, müfəttişini kimsə xatırlamayacaq. Burada artıq bu cümlə ilə bizə bunu çatdırmaq istəyir. Biz də baxaq görək, həmin o tünd qara hərflərlə verilmiş cümləyə, fikrə hansı fikir qüvvət verər, qüvvətləndirər. Baxırıq, şöhrətpərəstlik nadir hallarda istedada yardımcı olur. Uğur isə daim istedadın arxasında sürünür. Burada sırf həmin cümlənin yəni, mənasına uyğun bir fikir yoxdur, ona görə anı çıxırıq. Daxilin imitasiyası üçün də istedad lazımdır. Bu da aid deyil. Ümumiyyətlə, daxilin imitasiyası nədir? İmitasiya bənzətmə, oxşatma deməkdir. Yəni, daxilin oxşarını yaratmaq üçün də istedad lazımdır. Daxilin saxtası deyim də, bu tipli deyim. Saxtasını belə yaratmaq üçün istedad lazımdır. Amma bunun təbii ki, bizim cümləmizə aidiyyatı yoxdur. Daha sonra, istedadsız adam üçün daxilin də ölməz olmaması ən böyük təskinlikdir. Bunu da daxil əmri, yəni istedadsız adama daxilin ölməməsi, daha doğrusu istedadsız adam üçün də daxilin ölməz olmaması ən böyük təskinlikdir. Bunun sırf bizim cümlə ilə əlaqəsi yoxdur, bağlılığı yoxdur. Deməli, D variantda bağlılığı yoxdur, o anlamda deyirəm ki, yəni əslində buranı biz dərinliyinə geçsək, nəsə bağlılığı tapa bilərik, amma sırf həmin cümləyə məna cəhətdən bağlı deyil. D-yə baxırıq. Ölüm kimini heçliyə, kimini isə əbədiyə qovuşdurur. D variantını biz düzgün variant kimi götürəcəyik. Bunun səbəbi nədən ibarətdir? Az əvvəl qeyd elədim. Deyir ki, ölüm kimini heçliyə, kimini isə əbədiyə qovuşdurur. Heçliyə qovuşanlar təbii ki, sırf tarixdə hər hansı bir iz qoymayan insanlara aid olunur. Amma əbədiliyə qovuşan insanlar hansıdır? Tarixdə və yaxud həyatda yaşadığı müddətdə hər hansı bir iz qoyan insanlardır. Yəni, yazan insanlar, yaradan insanlar təbii ki, tarixdə əbədiliyə qovuşur və daim də insanlar tərəfindən yada salınır, xatırlanır. Və bu fikir bizim cümləmizə tam uyğundur. Düzgün variant, deyə variant. Daha sonra 24-cü sualın şərtinə baxırıq. Üzərində rəqəm yazılmış sözlərin mətndəki mənası haqqında uyğunluğu müəyyən edin. Üzərində rəqəm yazılmış sözlərindir. Baxırıq indi, görək hansı sözlərin üzərində yazılıb. Deməli, bir üsyan edən sözün. Üzərində yazılıb, baxaq cümləni oxuyaq. O, üsyan edən xalqın, sadə, yoxsul insanların haqlarının müdafiəsi uğrunda mübarizə aparır, əsərlərində kapital istismarına, insan azadlığını məhdudlaşdıran səbəblərə qarşı etirazını bildirirdi. Üsyan edən xalq. Aha, birinci bu, daha sonra. Görək, sonra harada var. Digər hissədə isə Nazim üsyankarlıq simvolu hesab edən, Nazimi üsyankarlıq simvolu hesab edənlər onu hətta saçları bərbər darağına üsyan etmiş adam adlandırırdılar. Burada artıq ikinci nömrələnmiş söz üsyan etmiş deyənə və saçları bərbər darağına üsyan etmiş adam. Burada məzazi anlamda təbii ki işlənib deyə. İndi biz baxaq görək nə deyir. Birincidə üsyan etmiş xalq idi, digərində isə üsyan etmiş adam. İndi baxaq. Saçları üsyan etmiş deyə, yəni belə. Deməli, deyir ki, üzərində rəqəm yazılmış sözlərlə mətnindəki mənası haqqında uyğunluğu müəyyən edin. Baxırıq, məcazi mənada işlənmişdir. Birinci söz, bu artıq ikinci aiddir. Birinci üsyan edən xalqdır. Xalq da təbii ki, üsyan edir, ayağa qalxır, bu həqiqi mənada işlənibdir.
Məcazi mənada işlənən ikincidir, yəni saçların üsyan etməsidir, bərbər darağına. Bu da məcazi anlamda işlənir. Yəni bunu ikinci sözə aid edirik. 2. Sonra həqiqi mənada işlənmişdir, bu birincidir. Biri yaxşı yazım. Aha. 1. Daha sonra kəndlərin baş qaldırdığını görən hökumət nümayəndələri onlarla razılığa gəldilər cümləsində həmin sözün qarşılığı verilmişdir. Bəli, kəndlərin baş qaldırdığı, yəni üsyan edir, ayağa qalxır kənd. Ona görə bu birinciyə aiddir, yəni həqiqi mənaya aiddir. Sonra bir varlığa aid xüsusiyyət digərinin üzərinə köçürülmüşdür. Yəni burada üsyan etmək insanların xüsusiyyətidir və insan xüsusiyyəti köçürülüb saçın üzərinə. Saç deyir ki, bərbər darağına üsyan edir. Bu da təbii ki, məcazilik vardı, yəni ikinci ifadəyə aiddir. İnsana aid xüsusiyyət saça köçürülmüşdür. Sərt olmaq mənasındadır. Bunun heç birisi ilə, yəni nə birinci, nə də ikincisi ilə əlaqəsi yoxdur. Deməli, aid oldu. Birlərə, 1-ə BC, 2-ə AD. Bəli, 2 AD. Onda düzgün variant olacaq. C variantı. Bir BC, 2 AD. Daha sonra 25-ci sualın şərtinə baxırıq. Qarşısında rəqəm yazılmış hansı sözlə başlayan cümlədə söz sırasında dəyişiklik edilsə, fikir yanlışlığı aradan qalxar. Bəli, bu cümləyə artıq bayaqları ilə oxuyanda rast gəldik. Həmin cümləni qeyd eləyəcəm. Qarşısında rəqəm yazılmış hansı sözlə başlayan cümlədə söz sırasında dəyişiklik edilsə, fikir yanlışlığı aradan qalxar. Burada bir cümlə var idi, orada fikir yanlışlığı, yəni, əməlli başlığı nəzərə çarpırdı. O da, deməli, baxın, burada 5-ci nömrədə, deməli, 5-ci nömrədə deyir ki, Nazim dostlarının davamlı fəaliyyəti nəticəsində azad olmuş, ömrünün bir çox illərini həbsdə keçirmişdi. Burada diqqət edirik. Deyir ki, Nazim dostlarının davamlı fəaliyyət nəticəsində azad olmuş. Daha sonra deyirsə, deyir, ömrünün bir çox illərini həbsdə keçirmişdir. Yəni, sırf birinci cümlənin birinci hissəsi ilə ikinci hissəsi uyğun gəlmir. İnsanda fikir yanlışlığı yaranır, təbii ki. Yəni, bu insan, şair dostları tərəfindən azad olunubsa, həmin ardıca ömrünün bir çox illərini həbsdə keçirmişdir. Bu, artıq fikir yanlışlığına gətirib çıxarır. Ona görə bu cümləni belə dəyişə bilərik, yəni söz sırasını belə dəyişə bilərik. Nazim sözünü, yəni sırf bu adı buradan çıxararıq, yəni bunu buradan çıxararıq, ümumiyyətlə bunu görmürük, tutaq ki. Dostlarının davamlı fəaliyyətini, həmin, daha doğrusu bunu da deyim, Nazim sözünü, x qoymayım üzərini bir dəqiqə, bu sözü gətirərik bu hissiyə. İndi deyirəm, oxuyuram. Dostlarının davamlı fəaliyyəti nəticəsində azad olmuş Nazim ömrünün bir çox illərini həbsdə keçirmişdi. Artıq burada cümləni bu formada dəyişdikdə mənanı artıq dərk eləyirik. Mənanı dərk eləyirik, yəni fikir yanlışlığı aradan qalxır. Bir daha oxuyuram cümləni. Dostlarının davamlı fəaliyyəti nəticəsində azad olmuş Nazim ömrünün bir çox illərini həbsdə keçirmişdi. Deyir ki, yəni, Nazim artıq azadlıqdadır, dostlarının fəaliyyət nəticəsində azad olubdur. Azad olmuş Nazim, yəni feili sifət tərkibinə ifadə olundu bir təyin, daha sonra mübtədəmiz gəldi Nazim. Sonra isə deyir ki, ömrünün bir çox illərini həbsə keçmişdir. Bu artıq bizə məlumat verir, hansı Nazim, dostları tərəfindən azad olmuş Nazim, ömrünün bir çox hissəsini həbsə keçirmişdir. Burada artıq biz fikri başa düşürük. Ona görə Nazim sözünün, yəni sırf bu xüsus ismin yerini dəyişsək, cümlədə yanlış, yəni fikir yanlışlığı aradan qalxacaq. Belə. Sonra, keçirik sualımıza baxaq. Sözlə başlayan cümlə sırasını dəyişləyiniz. Ha, cavab Nazim. Belə. Sonra,
26-ya baxırıq. Bu səhifələri dəyişincə xeyli vaxt gedir, üzrə sayın. Mətn əsasında cədvəldə səbəb-nəticə əlaqəsinə uyğun fikirləri yazın deyir. Səbəb-nəticə əlaqəsini necə qururuq? Təbii ki, mətn əsasında bu əlaqəni quracaq. Səbəbi bizə veribsə, artıq biz bu səbəbdən əmələ gələn sonraki nəticələri qeyd edirik. Nəticə verilibsə, nəticəyə baxaraq biz hansı səbəbdən bu nəticənin ortaya çıxdığını müəyyən edib yazırıq. İndi deyir ki, səbəb bizə verilib Nazim Hikmətin haqsızlıqla barışmaması. Yəni, bu kapital istismarına qarşı etirazı nəzərdə tutulur. Səbəb budur. Bəs nəticəsi necə oldu? Bunun nəticəsində yəni, haqsızlıqla barışmadı və həbsə düşdü. Nəticəsi həbsə düşmək oldu. Ömrünün bir neçə ilini, bir çox illərini həbsdə keçirdi. Üsyankarlıq simvolu hesab edildi. Yəni, artıq bir neçə insan tərəfindən əsərləndi, çünki azadlığın lehinə danışırdı, əsərləndi azadlığı təbliğ edirdi və bu da digər insana, bəzi insanlar tərəfindən, belə deyim, üsyankarlıq simvoluna çevrildi. Və bunları biz nəticə kimi qeyd edə bilərik. Yəni, əsas nəticələri təbii ki, həbsə düşməsidir, ömrünün çox ilini həbsə keçirməsidir, insanlar tərəfindən üsyankarlıq simvoluna çevrilməsidir. Bu, bunun nəticələri təbii ki. Belə, bəs yaxşı, müfəttişə dərs verməsi. Bu da nəticədir. Bunun hansı səbəbdən ortaya çıxdı? Yəni, nələr vadar elədi ki, müfəttişə dərs verdi Nazim Hikmət? Bunun niyə görə müfəttişə dərs verdi? Səbəbini yazırıq. Çünki müfəttiş özünü lovğa aparırdı, yəni müfəttişin lovğa rəftarı. Müfəttişin sənətkarı, şairi əhəstə saxlaması. Daha sonra Nazim Hikmətin özünün müfəttişin həmin lovğa rəftarı ilə barışmaması. Ona görə də elə çıxmazdan əvvəl otaqdan gözəl fikir bildirdi. Bunları artıq biz qeyd edə bilərik. Yəni, müfəttişin lovğa rəftarı, müfəttişin onun əhəstə saxlaması və s. Bu da olur səbəb və səbəbin nəticəsi müfəttişə dərs verir artıq. Otaqdan çıxmamışdan əvvəl fikrini bildirir və müfəttişə təbii ki, bu dərs verməkdir. Bunları qeyd eləmək olar. Mən də sadəcə bura yer çatmadığı üçün mən bunları qeyd eləyə bilmirəm. Sonra 27-də baxırıq. Mətnin əsas hissəsini əhatə edən ən azı 3 bənddən ibarət plan tərtib edərək yazın. Əsas hissəni əhatə edən deyirsə, biz artıq burada hadisələrin əsasən cərəyan olduğu hissəyə baxırıq. Yəni, müfəttişin həbsxanaya gəlməsi, daha sonra Nazim Hikmətlə görüşü, dialoqu və s. Və bura baxaraq deyək ki, 3 bənddən ibarət plan tərtib edərək yazın. Bura yazmaq olar, həmin planı yazmaq olar, müfəttişin həbsxanaya gəlişi, əsas hissə buradan başlayır. Daha sonra müfəttişin Nazim Hikmətlə görüşmək istəyir. Müdürün təlimatı, Nazimin həbsxanadan müdürün otağına gətirilməsi, müfəttişin lovğası, sorğu sualı, daha sonra Nazimin cavabları, Nazimin geri dönməsi, Ömər Xəyyamla bağlı sual verməsi və s. Həmin əsas hissədə baş verən proseslərdən ümumiləşdirib, təbii ki, üç bənddən ibarət plan tərtib edib yazmaq olar. Yəni deyirəm, burada yer olamadığına görə mən qeyd edib yaza bilmirəm. Yazsam belə artıq yerin çox az olduğu üçün gərək gəlib 28-29-un sualların yazdığım üzərinə çıxacaq. Sonra 28-ci suala baxırıq. Nazim Hikmət şəxsiyyəti bir çox insanların maraq obyekti olmuşdu. Fikrini mətindəki ən azı iki faktla əsaslandırıb yazın. Deyir ki, Nazim Hikmət şəxsiyyəti bir çox insanların maraq obyekti olmuşdu. Təbii ki, yəni bunu artıq iki faktla deyir yazın. Bir neçə faktla da yaza bilərsiniz. Ən azı iki fakt deyirsə, bir neçə fakt siz gətirə bilərsiniz bura. Həmin faktlardan biri odur ki, müfəttiş həbsxanaya gələn kimi Nazim Hikmətlə görüşmək istəyir. Bu da təbii ki, deməli, həmin şair maraq obyektidir ki, müfəttiş gələn kimi Nazim Hikmətlə görüşmək istəyir. Daha sonra Nazim Hikmətin müasirləri Nazim haqqında əhvalatları qələmə almışlar. Daha sonra üsyankarlıq simvoluna çevrilməsi, üsyankarlığına görə onu bir
simvol olaraq görmələri. Bunlar təbii ki, Nazım Hikmətin insanlar tərəfindən maraq obyektində olmasıdır. Sonra Bursa həbsxanasında olması, həbsxana həyatı, Nazimin saçlarının belə insanların diqqətini cəlb eləməsi və s. Deməli, bunları biz həmin bu fakt içərisində yaza bilərik. Daha sonra 29-a baxırıq. Deməli, mətnin üslubu xüsusiyyətlərinə və mətindən seçilmiş nümunələrə əsasən cədvəli doldurun. Aha, burada üslubu xüsusiyyətlərinə və nümunələrə əsasən cədvəli biz doldurmalıyıq. Burada təbii ki, yer çatmadığı üçün mən şifahi şəkildə çalışacağım deyim. Mətnin giriş hissəsinin üslubu xüsusiyyətləri təbii ki, publisistik üslubladır. Bunu mən mətni bitirdikdən sonra qeyd elədim. Publisistik üslubun artıq biz burada üslubu xüsusiyyətləri deyirsə, publisistik üslubu yazırıq. Və sonra həmin üslubun özünün xüsusiyyətlərini, xas əlamətlərini qeyd edirik. Məsələn, publisistik üslubun əlamətləri hansılardır? Kütləvi olmağıdır, aydın, anlaşılı olmağıdır. Bunları qeyd edirik. Xalq dilinə yaxın olmağı, məlumat verici olmağı və ya daha sonra publisistik üslubun yazılı formasında olmağı mətnin, yəni bunları qeyd edirik. Daha sonra mətnin digər məcazilikdən təbii ki, mətnində publisistik hissəsində elə məcazilikdən istifadə olunmuşdur, yəni obrazlıqdan istifadə olunmuşdur. Həmin nümunə cümlə necə yaza bilərik? Cümləni onu qeyd edə bilərik ki, bu məcazilikə Nazimi deyirlər ki, üsyankarlıq simvolu kimi saçları misal çəkdilər ki, dedilər ki, saçları bərbər darağına üsyan etmiş adam. Artıq bunu deyirlərsə, saç bərbər darağına üsyan edirsə, bu məcazilikdir, obrazlıqdır. Ona görə biz bunu da qeyd edirik, yəni giriş hissənin üslubu xüsusiyyətlərini qeyd edirik publisistik üslubun aşağısında. Daha sonra publisistik üsluba nümunə kimi hansıları göstərə bilərik? Bunu artıq giriş hissədən biz birinci cümləni, ikinci, üçüncü, dördüncü cümlələri yaza bilərik. Yəni, mətnin içindən yazır. Artıq burada özümüzdən cümlə yazmırıq. Mətnin içindən publisistik xüsusiyyətlə təbii ki, birinci cümləni də, ikincini, üçüncünü, dördüncünü də əlavə eləmək olar. Daha sonra mətnin nəzm hissəsinin üslubu xüsusiyyətlərini deyir. Mətnin nəzm hissəsinin üslubu xüsusiyyətləri artıq bunda qeyd eləmişdim. Yəni, şeir parçasıdır və burada üslubu xüsusiyyətlər bədii üslubdur. Birinci üslubun yazır, bədii üslub. Və sonra bədii üslubun xüsusiyyətlərini qeyd edirik. Mücərrədliyi var, yəni mücərrəd obrazlığı var, sonra sözün poetik funksiyası vardır, emosionallığı var, bədii təsvir və ifadə vasitələrindən istifadə olunub, şeir dilindədir, yəni nəzmləndir. Bunları qeyd edirik. Daha sonra nümunə kimi bəs hansılarını göstərə bilərik? Burada qeyd elədim, yəni təşbih də var, mübaliğə, ellipsis, inversiya, təkrir. Bunları yazırıq xüsusiyyət kimi. Daha sonra biz nümunə cümlədə qeyd edirik. Məsələn, deyir ki, cümlədə qayıdıb baxaq biz ilə buna. Yəni, şeirin özünə baxaq ki, daha aydın olsun. Aha. Görək, bədii üsluba aid hansı xüsusiyyətlər var. Bu şeiri artıq bir dəfə də oxumuşduq, baxırıq yenə. Deyir, başım köpük-köpük, bulud, içim çölüm, dəniz. Burada bədii üslubun artıq məcazliyi var, yəni obrazlığı vardır. Başın köpük-köpük buld olmağı, içinin çölünün dəniz olmağı. Yəni, burada artıq bunlar sözün üzərindən çəkdim. Bu ifadələrə diqqət edirik. İçim çölüm, dəniz. Baxın bu ifadələrə. Bu artıq məcazilikə, yəni nəzim bu, həmin bu hissənin bədii üslublu olmağından xəbər verir. Daha sonra təşbih var burada, yəni bənzətmə vardır. Deyir, mən bir ceviz ağacıyam. Özün ceviz ağacına bənzədir, təşbih var. Daha sonra burada ellipsis var, yəni başım köpük-köpük buluddur, içim çölüm dənizdir. Burada artıq xəbərli şəkilçiləri ixtisar olunmuşdur bu hissələrdə.
dənizleri də göstərmək olmadı deyəsən. Aha, göstərmək olmadı. Axır ki, bulud və dənizdir. Burada dır-dir, xəbərli şəkilçisi. İxtisar olunmuşdu, yəni ellipsis var. Ellipsis də bilirik ki, şəkilçilərin və yaxud sözlərin ixtisarıdır. Sonra inversiya vardı. Mən bir cəviz ağacıyam Gülxanə parkında deyir. İnversiyanın, yəni söz sırasını düzəldək. Mən Gülxanə parkında bir cəviz ağacıyam. Burada artıq xəbər cümlənin ortasında işlənir və inversiya vardı. İnversiyanı da götürürük. Təşbihi var, inversiyası var, mübaliğası var, deyir. 100 min gözlə seyr edərəm, yəni şişirdir artıq. 100 min ürək kimi çarparam artıq. Mübaliğəsi də var. İnversiyası var, təkrir var. Təkrir nə deməkdir? Yəni təkrar deməkdir. Çarpar, çarpar. Bunları qeyd edirik biz. Artıq çox danışıb vaxt itirmək istəmirəm. Həmçinin yorucu olmağı üçün deyirəm. Yəni yorucu olmasın sizlər üçün də. Qısa ifadə edirəm ki, yorucu olmasın. Belə. Baxdıq. İnversiya vardı. Daha sonra təşbih var, təkrir var, mübaliğa var, ellipsis var. Bunları artıq biz həmin yerə qeyd edə bilərik. Sonra 30-cu suala baxırıq. 30-cu sualda deyir ki, mətndə altından xətt çəkilmiş sözün hansı funksiya daşıdığını sxemdə qeyd edin. Həmin sözün mətndəkindən fərqli funksiyada informativdirsə, poetik, poetikdirsə, informativ cümlədə işlədərək yazın. Gəlin baxaq altından xətt çəkilmiş söz hansıdır? Burada yoxsul söz olmalıdır, səhv eləmirəmsə. Yenə də baxaq. Aha. Deyir ki, xalqın, sadə, yoxsul insanların. Yoxsul sözdə altından xətt çəkilmiş söz. Və baxırıq ki, burada informativ funksiya daşıyır. Bəs yaxşı, informativ funksiya nə deməkdir? Informativ funksiya, yəni məlumat verici səciyyəli. Sırf məlumat verir, dəqiq anlayışı bizə izah edir. Poetik funksiya isə bilirik ki, məcazidir. Məsələn, informativ funksiya başqa bir misal deyim. Tutaq deyirəm, ağır daş. Burada artıq məlumat verici xarakteri daşıyır. Yəni, həqiqi anlamını daşıyır. İnformativ bir növ elə həqiqi deməkdir. Ağır daş. Biri var isə deyirəm ki, ağır hadisə, ağır xəbər. Burada artıq poetik funksiya daşıdır söz. Biz amma burada baxdıq ki, indi misalda altından xətt çəkilib yoxsul sözünün və yoxsul adam həqiqi informativ xüsusiyyət daşıyır, informativ funksiya daşıyır. Biz indi bunu burada işarəni qoyuruq və poetik işlətməliyik. Poetik necə işlədə bilərik? Yoxsul adam həqiqidirsə, biz bunu gəlin poetik kimi işlədək. Niyə belə eləyir? Məsələn, yoxsul aid deyə bilərik ki, yoxsul mənaviyyat, yoxsul düşüncə, təfəkkür və s. Yaza bilərik ki, məsələn, cümlə kimi, deyir ki, cümlə işlədin, cümlədə işlədib yazın. Sadə, bəsit bir cümlə olsun. Məsələn, yoxsul, o çalışırdı ki, yoxsul düşüncəli insanlardan uzaq olsun. Tutaq ki, o yoxsul düşüncəli insanlardan kənar gəzir. Bu tipli sadə cümlələr deyirəm mən. Əsas odur ki, yoxsul düşüncə ifadəsinin cümlə daxilində işlədib yazaq. Təbii ki, böyük cümlələr də yazmaq olar. Amma qısa cümlələrlə də əsas odur ki, o biz poetikliyi nəzərə çatdıraq. Qısa cümlə ilə də ifadə eləmək olar, böyük cümlələrlə də ifadə eləmək olar. Belə. Deməli, növbəti mətnimizin də izahı artıq yekunlaşdı. Gələn mətnlərin, gələn izahlarda görüşənə dək hər birinizə həm sınaqlarda, həm də ki imtahanlarda uğurlar arzu edirəm. Videonun sonuna qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun.